Son zamanlar erməni şovinistlərinin liderinə çevrilmiş arxiyepiskop Baqrat Qaltsanyan xəstəxanaya yerləşdirilib. Bu barədə erməni kütləvi informasiya vasitələri məlumat verib. Bildirilib ki, onun səhətində şəkərlə bağlı problemlər aşkarlanıb. İrəvandakı İzmirliyan tibb mərkəzində Baqratın müalicəsinə başlanılıb. Qeyd edək ki, Qaltsanyan sentyabrda Ermənistanın baş naziri Nikol Paşinyanın hakimiyyətdən uzaqlaşdırılması üçün daha fəal siyasi mübarizəyə başlayacağına söz verib.